Akşamınız hayır, aziz kanal izleyicileri. 15 Noyabr 2021 yıl tarihinde kanal efirinde Açık Söz programının canlı bağlantısıyla efirdeyiz. İzleyiciler, bugün hususiyle Qarabağ bölgesinde baş veren olaylar hakkında danışacağız. Artık görünen budur ki, Qarabağ bölgesinde təxribatlar, yeri gelinde terror ara vermir. Yani bitmedi. Rus sülh məramları dırnaq içinde bir il ərzində oradaki faaliyetleri effektiv olmadı. Aslında onların effektiv faaliyetini de biz gözlemledik. Ümumiyyətlə, bölgede neler baş verir? Ölkə daxilinde hərbi strukturlarda neler gözlənilir? Qonşu Gürcüstanda proseslər nəyə doğru gedə bilər? Turan Birliği nə vəd edir? Bütün bu suallara cevap verməkdən ötürü canlı efirimizdə Haqq Ədalət Partiyası sədrinin birinci müavini, ehtiyatda olan polkovnik İsa Sadıqovu verilişimizə dəvət etmişik. İsa bəy, hər vaxtınız xeyir olsun. Rüfat Bey, akşamınız xeyir əzizim. Dinləyicilər də salamlayıram. Akşamınız xeyir əzizim, dinləyicilər. Çox teşekkürler. İlk önce verilişimizin, belə deyik, başlığına çıxardığımız bu suala istəyərdim sizden cevap alaq. İsa bəy, son müsahibələrinizdə səhv etmirəmsə dünən Yasırağa gün demişsiniz ki, yaxın günlərdə bir neçə general həbs olunacaq, Tərtərlə bağlı şübhəsiz. Nəyi nəzərdə tutmuşsunuz? Hansı generallar, hansı strukturlarda bu məsələ ilə bağlı kanun izləyicilərinə də məlumat verərdiniz lütfən. İzləyicilərdən çox xahiş edirəm ki, efiri bəyənsinlər, paylaşsınlar ki, daha geniş auditoriya bizi izləmək imkanına malik olsun. Buyurun, Sabir. Yani Rufat Bey, çok sağ olun sual için. Mənə belə bir sual unvanlamışlar için, ola bilər mi için kimlərsə həbs olunsun Tərtər faciəsiylə bağlı. Mən de etiraf etmiştim için, ola bilər bir neçə general o generallar için hemen o yani o işkencelere gösterişler verip yani onlar için bilavasitə başçılıq edir. İcraçılar belə deyək. O korpus komandirleri, xüsusən də tez-tez Hikmət Həsənovun adı keçilir vesaire ola bilsin. Ama əslində, axır Hikmət Həsənovla o meseleler bitmir. Burada ancaq Hikmət Həsənovu günahlandırmaq olmaz o baş verənlərdir. Tərtər faciəsi 2016-cı ildə, apreldə baş verənlərin nəticəsidir. 2016-cı ildə neler baş verdi? Təşkil olunmuş savaş, elə savaşları biz uzun illər ərzində müşahidə edirdik. Və o təşkil olunmuş savaş nəticəsində biz böyük itkilərə məruz qaldıq. Yüzlərlə itkilər verdi. 26 nəfər zabitimizi itirdi. Raquf Orucov başda olmalı. Və o hədəf və məqsədlər üçün irəli sürülmüşdü. Onlara çatmadan bu itkilər baş tutdu. Yəni, böyük uğursuz bir əməliyyat idi. Və o vaxtları heç kəs məsuliyyətə cəlb olunmadı. Amma Nəcməddin başda olmaqla Nəcməddin Sadıxov baş qərargah rəisi nəyə görə ona görə ki, bilavasitə o məsuliyyət daşıyır. Müdafiə naziri nəyə görə ona görə ki, ona da o səlahiyyətlər verilibdir ki, əmrlər, göstərişlər versin. Və o komandirlər, korpus komandirləri, briqada komandirləri hamısı o uğursuz əməliyyata görə məsuliyyətə cəlb olunmalı idilər. Amma bu edilmədilər. Və bir ildən sonra həmən o Tərtər faciəsi baş verir. Burada da həmən o icraçılar, təşkilatçılar, o faciənin təşkilatçıları Nəcməddin Sadıxov başda olmaqla mən adlarını çəkdiyim Müdafiə Naziri, Korpus Komandirləri və o biri güc strukturları. Onlar üçün iyun ayı, may ayında, yadınızdadırsa 2017-ci ildə bəyanatla çıxış etmişdi. Yəni o güc strukturlar. Və həmən o minlərlə o hadisələrdə minlərlə əsgər və zabit günahsız işkəncələrə məruz qalır. Hətta öldürülənlər də var onların sırasında. Şikəst olanlar da var. Və bunları elə qorxutmuşdular ki, onları, valideynlərini, ki, onlar şikayət etməyə də adam tapmırdı və çəkinirdilər, qorxurdular. Və indi bəlli olur nələr baş vermişdi. Yaxşı, indi artıq bunları gizlətmək mümkün deyil. Kimsə mütləq məsuliyyətə cəlb olunmalıdır. Amma kimlər? Əliyev, şəxsən özü.
Eğer hakikaten o Ali Başkomandan qeyd etdiyi kimi Ali Başkomandan olsaydı, hakikaten o məsuliyyəti hiss etsəydi, Əliyev istifa verərdi. Neyə görə? Yeni təkrar edirəm. 2016-cı ildə ən azı mən bu iki hadisəni götürürəm. Faciəli hadisələrdir. 2016-cı il aprel döyüşləri, bir də o Tərtər faciəsi. Nəcməddin Sadıxov, həmən o mən qeyd etdiyim, prokuror, hərbi prokuror, baş prokuror, bunların hamısı o məsuliyyətə cəlb olunmalıdır. Daxil İşlər Naziri nəyə görə? Ona görə ki, onlar da burada iştirak edirlər. İcra başsal, deyirəm də, prezident. Onun bilavasitə xeyir duası və göstərişi ilə onun bu məsələlərdən bəzilərin qeyd etdiyi kimi onu aldadıblar, onun xəbəri olmayıb, yalan deyəsən vətənlərin. Bu qədər əskər və zabitlər işgəncələrə məruz qalırlar. Öldürülürlər. Onun xəbəri olmur. Hər şeydən xəbəri var idi və xeyir duası da olub. Ona görə də bax, Rufat bəy, bugün deyək ki, hansısa bir generalı və bir neçə generalı, həmən o iştirakçıları, bunlar həbs edir. Nə dəyişəcək Azərbaycanda? Yadınızdadır Rufat bəy, 94-cü ildə devlət çevrilişi adı altında onlarla zabitlər, generallar və elə mülki şəxslər həbs olunmuşdu. Onlardan Vahid Musayev idi, Hacı Rəhim Məmmədov idi. Hacı Rəhim Məmmədov artilleriya komandanı idi. Yaxın dost idik, yaxından tanıyırdım. Vahid Musayev eyni. Heç bir günahları olmadan, şərlənərək, yani ki, devlet çevrilişində iştirak ediblər. Hacı Rəhim Məmmədov. Həbsə atıldı. Onlarla birlikte onlarla zabitlər. İşkəncələrə məruz olanlar da oldu. 95-ci ildə Amun hadisələrində eyni prosesdə, 2003-cü ildə, 2005-də, 2013-cü ildə və bu proseslər də davam edir. Mən dedim, 2016, 2017, həmən o. Nə dəyişəcək? Bir, iki generalı həbs edərək, onlarla bax, elə cinayətkərlər, xəyanətkərlər peydə olunacaq. Əgər bir kənddən büyüyünü 23 generaldır deyirlər və onların 99-u faiz 99% da hamısı cinayətkardır. Nəyə görə? Ona görə ki, talanla, uğurluqla məşğuldur. Heç sad dəyişəsi deyil. Və belə faciələrlə biz üz-üzə qalacaq. Hətta büyük, deyək ki, yəni bir yolluq, həmən o anaların, o valideynlər üçün o, onların evladları, yaxınları işgəncələrə məruz qalıblar, öldürülüblər. Onların gözünə töz atmaq üçün ola bilsin kimisə cəzalandırırsan. Amma məsələ bununla həll olunmur axı. Bu problemlər aradan qaldırılmır, o təhlükələr aradan qaldırılmır. Və bu necə davam edirdi, elə də davam edəcək. Onda biz növbəti faciəni gözləməli üçün növbəti günahkarları axtaraq. Amma bunları yetişdirən kim idi? İlə Əliyevin özü deyil idi. Əliyev onlara o rütbələri vermirdi mi? Əliyev, Atabala Əliyevlər 28 il Nəcməddin Sadıxovu bilərək onun kimliyini hakimiyyətdə o vəzifədə saxlayan onlar deyil idi mi? Zakir Həsənovu Əliyev bu Əliyev deyil idi mi təyin edən? Nəyə görə təyin etdi? Hansı göstəricilərinə görə təyin etdi? Məhz bax bunlara görə, bu cinayətlərə görə Əliyevin baş verənlərdən xəbəri var nəyə görə? Ona görə ki, bu baş verənlərin başında odur. O vaxta qədər ki, bu sistem dəyişmədi əslən vətənlərim. Belə hadisələr, belə faciələr davam edəcək və necə ki, uzun illər ərzində biz həmən o xəyanətkərin, cinayətkərlərin axtarışında. İndi də bu proseslər davam edəcək. Çox təşəkkür edirəm. Hörmətli Sabək, verilişimiz davam edir. Yeni daxil olanların, yeni verilişimizi izləməyə başlayanların nəzərinə çatdırırıq ki, canlı bağlantımızda Norveçdən İsa Sadıqovdu, Haqq-Ədalət Partiyası sədrinin birinci müavini. Bizə bir qazimiz yazır, Sahib Şəkər Əliyev. Hörmətli qaziyə demək istəyirəm ki, lütfən efirin, yəni kanalın WhatsApp nömrəsinə yazın, ya da öz nömrənizi yazın, bizim əməkdaşlar sizdən əlaqə saxlayıb sizə haqqınızın necə deyərlər, tələb olunması yolunda bir media dəstəyi vermək borcumuzdur. Amma təbii ki, siz haqqınız taqlanırsa, sizin yanınızda olmaq da hər kəsin borcudur, nəinki medianın. İsa bəy, gündəm çox zəngindir, hətta
Mən niyə o sualla başladım? Çünki son günlər bununla bağlı sizin açıqlamanızı eşitmişdim. Herhalde jurnalistin sualına cevap vermişdiniz. Ama Qarabağla bağlı yenə də nigarançılıqlar devam etməkdədir. Hatta Qarabağda bizim əskərimiz terror dolundu. Qarabağda sanki bir müharibə əhval-ruhiyyəsi hökm sürməkdədir. Necə düşünürsünüz? Nə baş verir Qarabağda? Sonra ölkə gündəmini devam edəcəyik sizinlə. Yazanlar var. Efirimizə onların fikirlərini de soruşacağım sizden. Bilirsiniz Rufat Bey, yeni heç zat baş vermiyor. 30 ildə devam edən o təxribatlardır, münaqişələrdir, o təşkil olunmuş savaşlardır. Onlar devam edir. Azərbaycanda deyək ki, Gürcistan'da baş verirdi. Moldova'da 22 ildən sonra Ukrayna'da, yaxın şərqdə, axır biz bilirik Rusların niyyət və məqsədlərini. Əliyev də bilməliydi. Əliyevin başı qalışmış da ola bilsin 90-cı illərin əvvəlində biznesi indi də talana hakimiyyətə gələndən sonra. Onun Gürcistan'da və mən adlarını seçdiyim regionlarda baş verənlərdən ola bilsin xəbəri olmayıb ona görə sahiblərini bura dəvət edib. Bilseydi əvvəldən, bilseydi ola bilsin ki fikirləşərdi və o sazişə imza atmazdı. İndi yeni bir şey baş vermir. Bir il ərzində elə müdaxilə edərkən, qoşunları bura yer edərkən Ruslar o təxribatları davam etdi. Necə şimdi davam edirlər uzun illər ərzində? Ölkədən kənar olaraq. Yəni lazımı istədiyi məqamlarda həmən bizi cəzalandırırlar, istədikləri məqamlarda Ermənistanı, istədikləri məqamlarda da o təşkil olunmuş müharibələr 2014-2016-cı ildəki elə Tovuz döyüşü, elə hətta bu yəni antiterror əməliyyatın əvvəldən elə bəlli idi ki, təşkil olunmuş və razılıq əldə edilmiş bir savaş idi. Əliyevin özü bunu etiraf etdi. Bunu biz demirik. Əliyev dedi ki, bizi gözləyirdilər bu istiqamətdən. Bəli, gözləyirdilər. Nəysə, amma indi Fuad bəy, o vaxt ki, ermənilər gəldi bura. Ermənilər deyəndə, Ruslar gəldi, yerləşdi. O bazanı yarattı və bütün sərhədləri, o cümlədən Dağlıq Qarabağ ərazisini tam nəzarət altına götürdü. İndi o bəllidir ki, bu təxribatları onlar əl atacaqlar. Nəyə görə? Ona görə ki, əsas məqsədlərindən biri Paşinyanı hakimiyyətdən kənarlaşdırmaq hələ ki nail ola bilməyiblər. Çalışırlar. O təklif olunan əvvəl o təxribatlar, o təklif olunan o sülh sazişi, İndiki bu baş verən proseslər onu göstərir ki, Ruslar çalışır Paşinyanı sıxışdırıb, nəyin bahası olur olsun, hakimiyyətdən uzaqlaşdırsın. Nəyə görə bütün o böyük müharibələrə, o itkilərə baxmayaraq Paşinyanı yenə də cəzalandıraraq onun yerini göstərə bilmirlər. Paşinyan əməllərindən xalqına verdiyi vədlərdən geri çəkilmir. Dəfələrlə o çalışıbdır ki, həqiqətən Azərbaycanla dil taparaq masa arxasına tək bə tək otursun. O vaxta qədər ki, biz o masa arxasına oturmadıq, bu problemlər həllini tapası deyil. Ruslara burada ehtiyac yoxdur, əsən vətənlərim. Bax, o məsələləri həll etmək üçün, müzakirəyə çıxarmaq üçün biz ruslarsız da, deyək ki, Gürcistanda görüşə bilərik. Amma bu bir il ərzində dəfələrlə belə təkliflər olubdur. Təkliflərin əsas təkliflərdən biri də Rufat Bey, qoşunların geri çəkilməsi, bu yeganə çıxış yoludur, əsən vətənlərim. Əgər biz hər iki tərəf masa arxasına oturaraq bu razılaşmaları əldə edirik, qoşunları geri çəkirik və həmən o delimitasiya, demarkasiyaya başlayırıq, onda bax bu təxribatların, belə təxribatların qarşısını almaq olar. Amma belə halda ki, hər iki tərəfdə qoşunlardır və bizim aramızda ruslardır, o bəllidir ki, belə təxribatlar davam edəcək və bu təxribatlar nəticəsində də həmən o terror aktları, itkilər baş tutacaq. Yaxşı, deyirlər Kəlbəcər istiqamətində atəşkəs pozuldu, o biri istiqamətlərdir. Yaxşı, əgər ruslar bütün o sərhədləri tam nəzarət altına alıbdır, artıq bir il ərzində. Onlar o təxribatların qarşısını ala bilmirdilər. Əksinə bu bir ilə ərzində onlar o münasibətləri çalışırdılar gərginləşdirsinlər əsrin vətənlərim. O təxribatlara bizi cəlb edərək, o təxribatlara əl ataraq, o diversantları məqsəd yönümlü şəkildə bizim ərazimizə göndərərək,
onlar çalışırdı bunlar yetsin. Ve eğer hemen o razilerdeki o raziler tamamıyla Rusların nezaret altındadır. Ermeniler, hemen o terörçüler yine de serbest öz üzerinde granat, silah gezdirirlerse demeli aziz vatandaşlarım. Bu sülh meramlı misya yok. Eksine onların Gürcistan'da, Moldova'da, Ukrayna'da törettiği cinayetlerin devamıdır. Bir manalı şekilde bu hemen bak bu son o aksiye için var idi. Bizim askerlerimize karşı granattan istifade edildi. Bu artık bize imkan ve şans yaradır için biz o sülh meramlı onların o misyasından imtina edeyim. Ama biz bunu özlerimize götürebilir miyiz? Biz onlardan imtina edebilir miyiz? Eğer bir il ərzində o baş veren təxribatlar onların da hedef ve məqsədleri hamıya belliydi. O cümleden de Aliyev'e. Eğer biz bir il ərzində o təxribatlara karşı çıxış edə bilmədi, etiraz edə bilmədi ve bu etirazları da rejim təşkil etmədi. Əksinə o etirazların qarşısını aldı. Her dəfə Putin'e minnettarını bildirdi. Ve bugünkü günde defalarla qeyd edir ki, o razim bütövlüğümüz bərpa olunuqdu. Münaqişə aradan qaldırılıbdı. Görürsünüz de onun yanaşmasını. Bu demektir ki, Ruslar müqavimətsiz o təxribatları törədiblər, istəyinə nail olurlar. Bundan sonra da o təxribatlar devam edəcək. O vaxta qədər ki, Ruslar öz istəyinə tamamıyla nail olası değiller. Onların da esas məqsədi nədir əsas vətənlərim? Regionu ümumilikdə tam nəzarət altına almaq, Paşinyanı hakimiyyətdən uzaqlaşdırmaq. Nəyə görə? Mən qeyd etdim, bax o savaşlar üçün var idi. Hətta o müharibədən, böyük itkilərdən sonra, Rusların o baskılarından sonra o yenidən baş nazir seçildi. Və indi də həmən o kursunu, o vəd verdiklərini icra edir. Hətta Türkiye ile de görüşmeye hazırdı. Azerbaycan ile de bilavasitə masa arkasına o komunikasiyaların açılışına da razıdır. Ama Azerbaycan ile birbaşa danışıqları yani defalarla çağrışlar edildi. Ama biz ise o danışıqlara hala hazır değiliz. Hazır değiliz. Niye? Ona göre ki buna Ruslar imkan vermir. Eğer o danışıqlar, o razılaşmalar olsaydı Əsəmətələrin bilavasitə ermənilərlə biz o sərhəd məsələsini də həll edərdik. Rusların təqdim etdiyi o xəritələr üzərində yox, o xəritələr üzrə yox. 1920-ci ilin xəritələri. Onlarla yox. O sərhədləri özümüz müəyyənləşdirərdik. O sərhədləri müəyyənləşdirərək artıq konkret addımlar da ata bilərdik ki, o təmas xətti boyu o orada yaşayan əhali artıq orada serbest çalışabilsin. Hatta lazım olsa əlaqələr de qurabilsin. O münasibetler, o uzun iller ərzində devam eden o düşmənçilik aradan kaldırılsın. Ama siz görürsünüz ki buna imkan vermirlər. Əksinə belə təxribatlar törədərək hemen o münasibetleri dərinləşdirirlər. Onlar bizden qorxur, biz onlardan qorxuruq. Biz deyirik, onlar bize cümle atacak, onlar deyir ki biz atacağız. Görürsünüz de öyle ahalini dindirerek orada ayrı ayrı kanallardan tez biz görürük ki biz ora korkuruk, uşaqlarımız var, mektepler var. Ama bilavasitə o masa arkasına oturup bu meseleleri özümüz həll etsək çok şeyleri çoktan artık həll edə bilərdik. Ama edə bilmirik neye göre onları için Ruslar bura o misiyayla gelmeyipler. O misiya için hakikaten bu münaqişəni aradan kaldırılsın. Bir il gelsin vətənlər. Bak bir il de onlar gelibdir. Bu bir il ərzində sülh məramlılar misiyası ile onlar ne ettiler ki bu münaqişə hakikaten aradan kaldırılsın. O münasibetler yaxınlaşma o baş tutsun. Nəsə ettiler mi? Əksinə onlar erməniləri bizden təcrid ettiler. Ve o təqribatları toradaraq erməniləri bizden uzaqlaşdırırlar. Bizi de öz arazilərimizden uzaqlaşdırırlar. Ve bu da devam eder. İndi bak bu intensivliği kim baş verir Rufat Bey? Bu Cənubi Osetiyada baş verenleri hatırlayır. Yadınızda dersen vatanlarım. Cənubi Osetiyada belə təxribatlar törədərək Gürcistan'ı onlar o təxribatlara cəlb etdiler. Ve beləliklə de hemen o Cənubi Osetiyanın müstəqilliyini tanıdılar. Yadınızdadır Putin de defalarla deyirdi. Əgər
Gürcülər bu təxribata əl atmasaydı, əgər o hücuma keçməsəydilər, amma əslində o təxribatı törədən elə o sülhməramlılar idi ki, orada kəndləri ateşə tuturdu. İndi də çox böyük və təhlükəli oyunlar gedir bölgədə, regionda. Çox təəssüflər olsun ki, biz onların nə qarşısını ala bilirik, nə onlara etiraz edə bilirik. Bəzi dostlar deyir ki, yox, onlar 5 illik gəlibdir, 1 il keçdi, 4 il qalıbdır. Əsəm vətənim, görünən odur ki, onlar qayıtmağa hazır deyil, hazırlaşmır. Əksinə, onlar orada əbədi qalmağa hazırlaşır. Onlar o əraziləri, baş verənlər göstərir ki, onlar o əraziləri özləri, öz ərazisi hesab edir. Ona görə də onlar aleya, parklar açır, heykəllər qoyurlar və bizi həmən o ərazilərdən, ermənilər də bizdən təcrid edirlər, bizim vətəndaşımız olu olar. Yəni, İsa bəy, siz düşünürsünüz ki, Qarabağı da Cənubi Asetiyanın taleyi gözləyə bilər? Yəni, analogiya var mı burada? Hər an, Rüfət bəy, o baş verə bilər. Rusların əsas məqsədi də elə budur. Bilirsiniz, bax, uzağı yetməyə, Rüfət bəy, bax, bu təxribat kim baş verdi, o granat, erməni bir terrorçu granat attı. Axır, Çiçenistanda o savaş baş verəndə Ruslar Çiçenləri terror adı altında Çiçenistanda, Rusiya ərazisində, hətta Qatarda da yandar bir evi partlatdılar. Aslan Maskadov, Allah rəhmət etsin, Göxar Dudayev. Amma bilərək ki, orada bugün yaşayanlar, geri qayıdanların əksəriyyəti Azərbaycana qarşı terrorla məşğul oldu. Uzun illər ərzində. Bilərək ki, həmən o arayıq axtarışdadır, beynəlxalq axtarışdadır, terrorçi kimi ona cinayət işi qaldırılır. Niyə həbs edib təhvil vermirlər? Siz onların missiyasını başa düşmürsünüz. Siz başa düşmürsünüz ki, məhz o teröristlərin arxasında o ruslar dayanıbdır. Əgər onlar onların arxasında dayanıbdır, deməli onları öz məqsədləri üçün hər an istifadə edə bilərlər. Və istifadə edəcəklər. Görünən odur ki, onlar qeyd etdiyim kimi o əraziləri öz ərazisi hesab edir və Dağlıq Qarabağda baş verənlər, indi görürəm tez-tez, nədənsə tez-tez o baş verənləri Paşinyanla, onun hakimiyyəti ilə bağlayırlar. Əsən vətənlərim, Dağlıq Qarabağda baş verənlər bilavasitə ruslarla bağlıdır. Onların niyyəti ilə, onların məqsədi ilə. Və onlar da, bax, o təxribatlara cəlb edərək deyirəm, bax, həmən o terrorist üçün qranat attı. Yəni, terrorist əgər qranatla sərbəst gəzir və posta yaxınlıqda, hətta Rus postu ola-ola ora bizimkilərə qranat atır, deməli onlara bu şərait imkanlar yaradılıbdır. İndi siz təsəvvür edin, bax, orada bizim əskərlər həmən o maşına atəş açır. O atəş, yəni silahlı, o silahlardan atəş açırlardı. Orada Rus əskəri ölür, yaralanır və s. Bununla da həmən o münaqişə genişlənir. Necə ki, qeyd edirəm Cənubi Asetiya. Nə deyirsiniz, baş verə bilər. Ruslar öz missiya, öz üzərinə götürdüyü missiya ilə, yəni onlar onun o missiyanı yerinə yetirə bilmirlər. Onun iqtidarında deyillər. Və o missiya üçün, onlar sülhməramlı missiya üçün bura gəlməmişlər. Onlar gəlmişlər üçün o bazaları yaratsınlar. Və burada artıq heç kəsər sir deyil, Rüfat bəy ki, o bazadır. Əgər o bazadırsa, yaxşı onlar bizim ərazimizdə o bazanı yaradaraq, o bazanı əvəzinə bizə axır ödəməlidirlər. Bunlar var mı? Amma yaxın vaxtlarda mən artıq bəzi məlumatlara görə, bildiyimə görə onların elektrikini zadını Azərbaycan təmin edir bəzi rayonların, o bazaları. Gələcəkdə əsəmətələrin bu münasibət, bu məsələlər də gündəmə gələcək və biz məcbur olacaq. Nən ki, ermənilər orada yaşayan ermənilər. Hətta orada yerləşən Rus bazalarında orada təmin etmək. Yanacaqla, elektriklə, kommunikasiyaları ora şərait yaratmaq. Öz ərazimizdə. Amma bugünkü günə qədər onların vədlər verdiyi o kommunikasiyalar, zatlar görürsünüz, şimdi bugünkü günə qədər açılmayıb və açılası da deyil. Açılsa da ancaq və ancaq rusların maraqlarına xidmət edən kommunikasiyalar açılacaq. Necə ki, bugün artıq gündəmdədir o kommunikasiya. Əgər deyir, kommunikasiya məsələsi həll etmək lazımdırsa kommunikasiya məsələsini,
Var idi əvvəl yol deyir. Ağdam, yəni Rusiya, Bakı, Yevlax, Ağdam və Qazax, İcivan həmən o yollardan deyir. Biz yenə də bərpa edib onlardan istifadə edərik. Çox təşəkkür edirəm İsa bəy. Mənim izləyicilərin suallarını keçməzdən öncə əslində istəyərdim ki, Cənubi Asiya məsələsinə işarə etdiniz. Bir də Gürcüstan haqqında danışaq. Gürcüstanda son günlər Mikhail Saakashvili'nin durumu hər kəsi, yəni nəinki məntəqədə, dünyada demokratiya istəyində olan hər kəsi nigaran və narahat etdi. Bir də Qarabağda Rus hərbçilərinin yerləşdirilməsindən sonra belə bir düşüncə də yaranmışdı ki, əslində o hərbçiləri burada yerləşdirməklə nəinki Azərbaycana, nəinki Qarabağa, nəinki Ermənistana, hətta Gürcüstana belə Rusiyanın nəzarət imkanları yaranır. Faktiki olaraq Rusların məntəqədə yerləşdirilməsi bütün Cənubi Qafqazı bir təhlükə ocağına çevirdi. Çox təəssüflər olsun. Necə düşünürsünüz? Bu proseslər, Gürcüstandakı proseslərin perspektivini necə görürsünüz? Nələr baş verəcək Gürcüstanda? Bu məsələnin həm bizim üçün soydaşlarımız baxımından, siz də Gürcüstan doğumlusunuz, soydaşlarımız baxımından da önəmi var. Məntəqədə demokratiyanın bayraqları da Gürcüstan, o açıdan da önəmi var. Mən istəyərdim bu haqda bir siyasətçi kimi fikrinizi eşidək. Bilirsiniz, Rufat bəy, bəli, Rusların burada olması, o bazaların genişlənməsi, yaratması ilk öncə region, bəli, və Türkiyədə, Türkiyəni buradan təcrid etmək. Bunların əsas hədəf və məqsədləri məhz Türkiyənin təsirinin qarşısını almaq, Türkiyəni təcrid etmək. Xüsusən də bax bu son illər ki, o Türkiyənin artdığı o nüfuzu, təsiri bölgədə, xüsusən də Azərbaycanda rusları çox narahat edir. Elə siz onların debatlarına diqqətlə qulaq assanız görəcəksiniz ki, rusların əsas çəkindiyi Türkiyədir və bu gün də o atılan addımlar o sərhədlərin tam nəzarət altına götürmək, bu təxribatlar, o bazaların genişlənməsi ilk öncə Türkiyə qarşıdır. O ki qaldı Gürcüstan. Bəli, əgər ruslar burdadır artıq və burada möhkəmlənirlər. Gecə tezi o sərhədlər qeydi, dəfələrlə bunu qeyd etmişik ki, onların nəzarəti altına çəkəcək və Gürcüstana da təsiri artacaq. Və bu gün də, bax, Gürcüstanda baş verən o proseslər, əzizim vətənlərim, Gürcü bilirik də o Saakashvili'dən sonra nələr baş verdi. Bugünkü günə qədər heç bir nə reformalar keçirilibdi, nə də hansısa bir müsbət dəyişikliklər baş verib. O dəyişikliklər üçün ilbəil biz görürdük Saakashvili hakimiyyətdə olarkən. İndi də bu bilərək üçün həbs olunacaq o qayıtda Gürcüstana. Həmən o seçkilər keçirildi. Seçkiləri bunlar saxtalaşdıra bilmədilər ilk turda əvvəlki kimi. İkinci turda da o fərq cəmi kimi 3-5% idi. Və bunları hamısını nəzərə alaraq üçün rejim, İvanişvili rejimi həmən o administrativ resursdan istifadə edərək yenə də saxtalaşdıra bildi. Gürcü xalqı etirazlara, meydanlara töküldü, etirazlara başladı və Saakashvili də acılığa başlayıb. Siz bilirsiniz ki, artıq bir neçə gündür ki, o acılıq edir. Onu indi etirazçıların əsas tələbi onu xəstəxanaya, adi klinik xəstəxanaya köçürmək. Onlar isə Qıldaniya həbsxana xəstəxanasına köçürüblər. Orada da bilirsiniz ki, dözülməz şəraitli qapalı həbsxanadır və orada vaxtı ilə Saakashvili'nin həbs etdirdiyi adamlar var, o xüsusən də oğru aləmindən zaten. Və ona da çox böyük baskılar var. Və Saakashvili də dəfələrlə, onun tərəfdarları da qeyd edirlər ki, o ilk öncə Putinin girovluğundadır orada. Və həqiqətən də İvanişvili'nin nəzərə alaraq onun Rusiya ilə bağlılığı, İqor Yargadzidir, vaxtı ilə Təhlükəsizlik Naziri, Aslan Abaşidze, onlar kimi bir gün Moskvada yerləşir və onun o milyardları da məhz kriminal yollarla Rusiyada qazanmış milyardlardır. Onlar indi Saakashvili'ni çalışır, ya içəridə saxlasın, ya da buraxaraq Saakashvili Gürcüstanı tərk etməlidir. Saakashvili buna gedəsi deyil. Açıq şəkildə o elan etdi ki, o tür Gürcüstanı tərk edəsi deyil, o qalacaq Gürcüstanda, amma imkan verməyəcək üçün
Gürcistan Rusiyanın aletinə çevrilsin. İndi də bu proseslər baş verir. Bax, Rufat bəy, burada çox bir vacib məqam var. 2003-cü ildə o vaxtları baxmayaraq ki, bəzi müxalifət qüvvələrin partiyaların arasında bəzi narazılıqlar var idi. Amma Saakaşvili onları bir araya gətirə bildi və qalib gəldi Şvarnadze. Dünya şöhrətli, yəni siyasətçi və s. dünyada tanınmış bir prezidentə, Şvarnadze'ya qalib gəldilər. 2013-cü ildə də, əziz vətənim, İvanişvili bütün müxalifəti, əsl müxalifəti bir araya gətirərək qalib gəldi. Baxmayaraq ki, o qədər uğurlar əldə etmişdi Saakaşvili. 2012-ci ildən sonra həmən o koalisiya üçün vaxtı ilə Saakaşvili yaratmışdı. O dağıldı, dağılmağa başladı, parçalanmağa. Və burada da o bəzi indi biz Azərbaycanda qeyd edirik, ana müxalifət, ata müxalifət və s. Ana müxalifət olaraq Saakaşvilinin tərəfdarları ilə İvanişvili arasında bu qarşı durma oldu. O biri partiyalar, müxalifətlər elə bil ki, neytral mövqədə və xalq da bundan yoruldu. Ona görə də bax, bu pasivlik idi, ümidsizlik idi. Saakaşvili bunları nəzərə alaraq ona görə məcbur oldu gəlsin Gürcistana üçün, yəni onları bir araya gətirsin. Amma biraz gec gəldi. İndi nə tendensiyadır, əsəm vətənlərim? O narazılıqlar kim var idi o müxalif partiyaların arasında? İndi onlar artıq bir araya gəlirlər. Yenidən bir araya gəlirlər. Və bax, bu etirazları birlikdə təşkil edirlər. Və əminəm ki, mən bizim elə orada fəallarla, Əhməd bəylə söhbət etdim, gürcü dostlarımızla söhbət etdim. Onlar qeyd edir ki, mütləq o dəyişikliklər qaçılmazdı. Nəyə görə? Deyir, nəhayət bu müxalifət bir araya gəldi. Yenə necə 2013-cü ildə Saakaşvililəri bir araya gətirdi. 2012-də İvanişvili, indi də deyir, bax, bu Saakaşvilinin həbsdə olması və bax, bu baş verənlər deyir, hamını bir araya gətirə bildi və müxalifət indi irəli sürdüyü əsas şərtlərdən biri növbədən kənar deyir seçkilər. Yəni tarix təkrar olunur, İsa Bəy. Bu çox vacib, mən istəyərdim ki, bizimkilər də diqqətlə izləsin o protestləri və bunların hamısını nəzərdə saxlasınlar. İndi müxalifət birləşərək, əzizən vətənlərim, onlar şərtlər irəli sürüblər ki, əgər siz növbədən kənar parlament seçkiləri elan etmirsiniz, seçilmirsiniz, biz öz mandatlarımızdan imtina edirik. Yəni parlamentə və indi bələdiyyə seçkilərdə o qazanan mandatlardan da imtina edirlər. Yəni rejim qalır tək başına parlamentdə də və bu bələdiyyələrdir. Bu da çox, yəni, təsir edicidir. Rejim məcburiyyət qarşısında qalaraq hansısa konkret addımlar atmalı olacaq. Ya parlament seçkiləri ya da Saakaşvilini azad etməli olacaq. Bu yaxın perspektivdə Gürcistanda gözlənilən ən real addım bu olacaq, yəni. Real, özü də mən dünən danışdım elə Əhməd bəylə də, İmanquliyevdən. Əhməd bəylə. Çox görkəmli, çox savadlı bizim elə oğlumuz. Bəli, çox qətrin istəyirəm mən də Əhməd. Avropalı Gürcistan partiyasının sədrin mavinidir. Yəni, əsəm ətərlərim, burada onlar qeyd edir ki, biz bilirik ki, bu Rusiyanın girovluğundadır. Və çox çətin ki, Ruslar imkan versin İvanişviliyə və hakimiyyətə üçün onu azad etsinlər. Biz də deyir, artıq bunu o dəyişikliklərdən sonra azad olunmasına hesablayırıq, deyir bu prosesləri. Amma bu etirazlar bütün Gürcistanın bölgələrində, iri şəhərlərində davam edir. Artıq bilirsiniz, azərbaycanlılar yaşayan bölgələrdə də, o da möhtəşəm mitinglər, hətta çadırlar da artıq açırlar. O çadırlar, aclıq aksiyalara başlayırlar. Bugün həmən o nabirişini deyirlər, Kürün qırağında o yürüş idi. Belə mitinglər Batumda, Kutaisdə, Tiflisin özündə, o biri iri şəhərlərdə keçirilir. Gürcülər öz liderini təklikdə və darda qoyası deyil. Onlar bu mübarizəni sona qədər aparacaq. Və burada nəzərə alaraq ki, siz fikir verin, əsəmətələrim, o mitinglərdə çıxışçıların
ve mitinglerde iştirakçıların ekseriyeti gençlerdi. Bu gençler için 2003 yılda orada bir teşkilat var idi, DRO, yani zaman. Onlarda da, o vaxtları da hemen o etirazçıların ekseriyeti 70-80% məhz o gənclər idi. İndi de bak gənclər, öndə gənclərdir. Demek ki bu daha geniş belə rezonans alıb və bu etirazlara daha çox gürcülər cəlb olunacaq. Çox teşekkürler. Mən birleşimizin az önceki məni bölümünde, yani sualda da qeyd etdim ki, bizim için de önemlidir Gürcistan'da baş veren olaylar. Neye göre? Bizde rejim daha avtoritardı. Yani aslında Gürcistan'la müqayisə olunmaz. Ermənistan belə bizden qat-qat bu avtoritarizmden imtina elədi ve çok qat-qat irəli keçdi. Ona göre izleyicilerimizin de sualı ölkə daxilindeki bu avtoritarizm meyillerle bağlı. Elnur Vahidoğlu yazır ki, herkes ülkede baş verenlerden narazıdır, ancak polislerden korkur. Lakin bazı polisleri de elə bir Ermənistanına zakaz getirirler ki, milletin qanını içsin, gözləyin, qoy 5 il keçsin, 20 yanvar Xozalı soyqırımından betər günə qoysunlar ki, bəzilərinə çatsın, 1 il keçdi, 4 il sonra kasıblar bir də qırılacaq, oligarklar daha da zəngin yaşasın. Elnur Bey, bu kadar da rahat değil o polisler bizim millete karşı o işi görə bilməzlər. Herhalde onlar da bizim vətəndaşlardır. Biz elə eləməliyik ki, bizdə necə ki, bax bugün Gürcistanda o tendensiya mövcuddur. Mənim bildiyim qədər Batumidə neçə-neçə polislər imtina eləyiblər öz vəzifələrindən. Bax o tendensiyanı yaratmaq lazımdır. Rəfilə xanım yazır. Rufat bəy, 9 parlament üzvü acılığa qoşulubdur. Siz de bu çok önemli tendensiyadır. Rəfilə xanım Ağayeva, bizim değerli izleyicimiz yazır ki, hakimiyyət AXCP'nin üzvü Aqil Ümmətova Əliyevi tənqid etdi deyə 10 il Niyamettin Bey 13 il azaldan azad edir, amma tərtərdə o qədər hərbçinin qatılı olanlara sorğuya çəkmir və belə ədalətə xalq susur. Bəlkə xalq niyə susur bu sualı ben soruşum sizdən. Çünki başqa suallar var. Lütfən sualları qısa cavablandıraq ki, cəmi yarısından çox geri verilişimizdir, amma suallar çox, çox qalıb. Buyurun İsa Bey, qısa suallara cavab verək. Bilirsiniz, xalq susur, mən deməzdim, xalq susur, etirazlar bütün bölgələri bürüyübdür. Bu uzun illər ərzində xalqa qarşı görünməmiş, yəni aksiyalar keçirilib. Bu baş verənlər ümumiyyətlə Azərbaycanda açıq belə adla desək, bu terror da əsən vətənlər. Bu terrordur. Neye göre? Bu uzun iller ərzində ne kadar bizim fəallarımız həbs olundu, öldürülənlər de oldu, dərdin salınanlar da oldu. Ve nəzərə alaraq ki, biz deyirik 3 milyon, 4 milyon Azərbaycanı tərk edib. O aktiv təbəqədir. Onları dərdin salıblar məqsəd yönürlü şəkildə. Ve indi de uzağa gitmək. Elə bak bizim o qazilər için yeni müharibədən çıxmış o qazilər etiraz edirlər, amma onları görün ne günə salırlar. Polis döyürlər çəkinmədən. Çəkinmədən bunu edirlər. Yəni o proseslər nə Gürcüstanda, nə Ermənistanda baş verirdi. Bunlar apardığı o siyaset siyaset deyil. Əslində bu terrordur. Və bu terrorun qarşısını biz hamımız birlikdə ala bilərik. Mən bayaq qeyd etdim, yəni Gürcüstanda 2003-cü ildə niyə Saakaşvili qalib gəldi. Ona göre ki, o bacardı o müxalifəti bir araya getirsin. 2012-ci ildə İvanişvili hemen o boşluğu, hatta o xırda partiyalar, indi bəziləri bizim adlandırır, o avtobus ya turist vesaire, hatta onları bir araya getirerek İvanişvili, ona göre de qalib geldi. Kime Saakaşvili? O Saakaşvili için kısa müddətdə elə bir reformalar keçirə bildi. İndi de bak Gürcülər, bak 8 ildə əsən vətənləri müxalifət parçalanmışdı. Biri deyirdi mənəm ana müxalifət. O biri deyirdi ki mənəm, bu deyirdi mən gücləyəm. Amma nəticə xalqı ruhdan saldılar və ruh xalq hətta seçkilərə də artıq inamını itirdi. İndi isə nəticələr əldə edərək bax bu seçkilər, təkrar seçkilər, müxalifət yenə bir araya gələrək öz şərtlərini irəli sürür. Azərbaycanda da bu proseslər baş verməlidir. Amma uzun illər ərzində bunlar həmən o birliklərin qarşısını çalışıb alsın, indi də buna əl atırlar. Uzağa getmək, o Əli Əliyev məsələsi elə belə deyil. Əli Əliyev dünən çıxış etdi, Sevinç xanımın kanalında açıqlamalar verdi.
Məhz niyə görə? Ona görə ki, Əli Əliyev bu birliyə zada meyillidir. Dəfələrlə belə çağırışlar edib, belə mövqədən çıxış edib. Rejim qorxur o birliklərdə. Əgər qorxursa, biz o birliklərə əl atmalıyıq. Biz mütləq birləşməyə bacarmalıyıq. Amma xalq da təşkilatlanmalıdır. O partiyalar üçün bir gün var, fəaliyyət göstərilir. O partiyalara üzv olmalıdır. Gecik tezi, əzizən vətənləri. O mitinglərdə olacaq. Və bu mitinglərə əvvəlki kimi 5-10 min yox, 100 minlərlə, milyonlarla əhali çıxsa, onda bəli, bunlar geri çəkiləcək. Bunlar bugün attıqları addımları atası deyil. İsa bəy, Zülfiyə Dəmirov adlı izləyicimiz yazır ki, uğurumuz göz önündədir, bu problemləri də gözləyirdi. Çünki məkirli qonşularımızın marağı üçün deyil, Azərbaycan bu qədər irəli getsin. Başqa bir izləyicimiz də yazır ki, Ağdamdakı monitorium mərkəzi nə məqsədlə yaradıldı? Bugünə kimi biz onların heç bir fəaliyyətini və hesabatlarını görmürük. Bu suala mən cavab istəyərdim sizdən, zəhmət olsun. Bilirsiniz, bax, xanım dedi, yəni uğurlar məsələ. Mən vallah deyirəm, bu 18 ildə hansı uğurlardan söhbət gedir, mən başa düşmürəm. Siz uğur deyəndə nə nəzərə tutursunuz? Hansı uğurlar əldə olur olsun? Bax, o tərtər faciəsidir. 2016-cı o təmas xəttində o itkilər. Bunları gəlin bunu bir dəqiqləşdirək. Davamlı şəkildə bu məsələlər ortaya gəlir. Bugün Şuşada Azərbaycan bayrağı dalğalanır. Ağdama gedirlər. İndi turist gəzintisi mi deyək? Amma o torpaqlarda uzun illər ermənilər vardı. Bunları uğurumuz kimi hesab edək. Uğurumuz olmayanlar nədir? Onları siz deyin lütfən. Bilirsiniz, Şuşa deyirsiniz azad olunubdu. Mən hesab etmirəm ki. Yox, bayrağımız dalğalanır dedim. Şuşanın əksər kəndləri ermənilərdədir. Necə biz Şuşanın tam azad olmuş şimdi? Yəni, bilirsiniz, 90-cı illərin əvvəllərində də o bayraqlar orada dalğalanırdı. O təhlükələrlə üz-üzəyik. Biz o təhlükələrlə yenidən üz-üzəyik. Biz o raziləri, o uğurları əldə edə bilərdik. Əgər biz sona qədər o əməliyyatları keçirərək, o raziləri tamamilə nəzarət altına götürsəydik. Amma indi, mən əsər bayraq dalğalanar. Biz bir Rusiyanın bir ayaləti olaraq o bayraq dalğalana bilər. Amma sabah adi elementar hansısa bir addımlar attıq Azərbaycanda, seçkilərdir və s. bizi təxribata cəlb etdilər məqsəd yönümlü şəkildə. O bayraqlar dalğalansı deyil. Nə üçün Şuşada? Elə o biri bəzilərinin hesab etdiyi azad olunmuş ərazilər. O ərazilər əzizən vətənləri. Mən hərbiçi baxımdan baxıram. Hərbi baxımdan. O ərazilər yenə də o təhlükələrlə üz-üzədir. Yaxşı, əgər həqiqətən o ərazilər azad olunsaydı, biz haradasa məqsədlərimizə çatsaydıq, hədəf və məqsədlərimizə. Bugün o təxribatlar baş verməzdi. Bugün ermənilər bizim ərazimizdə o terrorla məşğul olmazdı. Ruslar artıq buradadır. Necə ki, 90-cı illərin əvvəllərində oradaydılar. İndi də buradadırlar. Onlar istədiyi məqamda, istədiyi təxribatları, istədiyi müharibələri təşkil edə bilərlər. Bu garantiyan üçün yox, elə şey mümkün deyil, heç kəs verə bilməz. Bəyənnamələr imzalandı. Deyək ki, Şuşa bəyənnaməsi, Bakı bəyənnaməsi. Nə dəyişdi əsən vətənlər? Nə dəyişdi? O bəyənnamələr nə verdi? Ayın 26-sında, oktyabrda, Əliyev çıxışında o bəyənnamələri atdı arxivə. Dedi ki, arxivdədir. O ki, qaldı monitoring qrupu. Yadınızdadır biz deyəndə ki, əgər siz rusları dəvət edirsiniz, elə sazişə imza atın, türkləri də bura dəvət edin və ruslar dayandığı postlarda, yerlərdə, ərazilərdə mütləq bizimlə birlikdə türklər də dayansın ki, o təxribatların qarşısını ala. Amma biz kimə? 30 nəfər həmən o heyət üçün gəldi monitoring qrupu adı altında. O monitoring qrupu da bu proseslərdən tamamilə kənardadır, uzaqdadır və bu proseslərə nə nəzarət edə bilir, nə onların qarşısını ala bilir. Və o monitoring qrupu da nə monitoring apara bilər o, deyək ki, orada ki, rusların bazaları yerləşib, o rejim obyektləridir. Ruslar nə o pualara, uçuşlara imkan verər, nə də deyək ki, türklərin o proseslərə müdaxiləsinə imkan verər. Onu da biz etdik. Bunun qarşısını biz aldıq. Ona görə də o monitoring qrupu elə mən bir il əvvəl üçün o qərarlar qəbul olunmuşdu. O vaxt deyirdi ki, o monitoring qrupu bu proseslərin, təxribatların qarşısını almaq iqtidarında deyil.
Eğer biz hakikaten o tehlikeleri aradan kaldırmak istiyoruz, eğer istiyoruz için bizim o bayrağımız Şuşa'da ebedi dalgalansın, onda ilk önce öz tehlikesizliğimizi temin etmeliyiz. Bu da necə? Türkiye bazalarını arazimizde yerleştirerek. Ayrıca bunun karşısı alınası değil. O balanslaştırılmış siyasetti. Ne dersiniz? Necə adlandırırsınız? Adlandırın. Bu meseleleri həll edəsi deyil əziz vətənlər. Bunu biləsiniz. Amma Əliyev de o addımları atma iktidarında deyil. İsa Bey, monitoring qrupuyla bağlı izleyicimiz sual verdi və sizin də aşağı yuxarı dediklərinizin tezisləri üst-üstə düşür ki, bizim bugün Qarabağda qardaş Türkiyənin hərbi kontingentinin yerləşdirilməsi məsələdən çıxış yolunun ən əsas belə deyə, faktorlarından biridir. Və son aylarda, xüsusilə ötən bir neçə gün öncə İstanbulda Türk Cumhuriyyətlərinin dövlət başçılarının sammiti keçirildi, Türk Birliği yaradıldı. Bu məsələ ilə bağlı həm Azərbaycanda, həm Türkiyədən də digər, həm Türk Cumhuriyyətlərində bir barəm əhval ruhiyyəsi var. Sanki bir Avropa Birliyinin alternativi ortaya çıxır. Uzun illər bununla bağlı Azərbaycanda vaxtlar Elçi Bey'in də yanaşmaları var idi. Nə qədər real görünür bu məsələ? Nəyə görə bu sualı verirəm? Şəxsən özüm də bununla bağlı yazdım ki, avtoritar rejimlərdə gerçək Türk Birliyi mümkündür mü? Çünki mənim üçün Türk Birliyi Türk ədaləti ilə mümkün ola bilər. Orada insan haqlarının qorunması, demokratiya olmalıdır, ədalət olmalıdır. Demokratiya sözündən bizim cəmiyyət biraz çəkinir, amma ədalət olmalıdır. Ədalət olmayan yerdə o birlik nə qədər reallaşa bilər? Mən istəyərdim ki, bu məsələni sizinlə deməli, aydınlaşdıraq. Buyurun, Musa Bey. Bilirsiniz, bu birlik, bu Türk birliği, bu böyük bir ideologiyadır. Hamımızın arzusudur. Rufat Bey qeyd etdi, 90-cı illərdə də arzu, bu arzu ilə yaşayırdı və addımlar da atılırdı. Amma nə oldu sonra? 30 ilə geri attılar. Nəyə görə? Ona görə ki, o stabilliyi, arzuladığımız stabilliyi, o təhlükəli, o təhlükəsizliyi onların hamısını təmin etmədi. 49-cu ildə 4 apreldə NATO yarandı. Və bir gündə NATO qalır, inkişaf edir və ora can atan devlətlərin sayı hesabı yox. Bir gün 30 devlətdir. Və o devlətlərdə siz görün, insan haqları demokratiya nəsəvədə inkişaf edirlər, stabillikdir. Və orada nizamnamə var, NATO-nun nizamnaməsi. Hədəf və məqsədləri var. 55-ci ildə Varşava İttifaqı yarandı. O diktatorlar klubu. Yadınıza da 57'de Vengriya'da o etirazlar olanda koşun gerittiler, kırdılar, töktüler vesaire. Saxladılar hakimiyyeti. 67-68. İlde Çıxoslovakiyada baş verdi. Eyni şekilde. 80-81. İlde Polşada baş verende onda da Sovyetler hazırlaşırdı. Sonra ne oldu neticesi? Ne kadar da koşun yeritseler, halkı kırsalar, hede korku altında saxlasalar, yine de o partlayışlar baş tuttu, Varşava paktı, dağıldı, hatta Sovyetler de dağıldı. Onun arkasında ODKB yarandı. ODKB'nin perspektifi var mı? Neden ibarətdir onun perspektifi? Və ümumiyyətlə fəaliyyəti, nizamnaməsi və s. İndi isə, bax, belə halda için biz həmən o qeyd etdiyim, hamının arzu etdiyi bir birliyi, o turanı, Türk birliyini yaratmaq üzrəyik. Kimlərlə? Diktatorlarla. Axır, elə bir klub yaranıbdır və mən qeyd etdim Varşava ittifaqı, ODKB'dir. İndi yarada bilərik. Amma siz əminsiniz mi ki, Əliyevlə, Berdi Muhammed və o biri diktatorlarla bax, bu birliyin hansısa bir perspektivi olsun. Bu orta əsr deyil ki, insan haqlarıdır və s. qalsın kənarda. Bu 21-ci əsr də sən vətəndaş. Azərbaycanda bəq elə qeyd etdiyi nələr baş verirdi. Açıq aşkar terrordur bu xalqa qarşı. Belə durumda hər an nə deyirsiniz baş verə bilər Azərbaycanda, Türkmenistanda, Kazakistanda.
90-cı illərin əvvəllərində baş verdi Azərbaycan. 30 illiyə bizə geri attılar. İndi də belə bir durum. Axır bunda bu durumu yaradan, bu durumu saxlayan, rejimi saxlayan, o rejim üçün bu xalqa qarşı terrorla məşğulu kimdir? Düşmən ölkədir. O düşmən ölkədir. Hansı ki, həmən o, deyək ki, o birliyə əks mövqədədir. O ölkə üçün, onun həmən o DKP-sində Qırğızstan da var, Qazaxıstan da var. Bu necə mümkündür? İki deyək ki, qurum, bir-birinə əks olunan, əks mövqədə olan qurumlar və o qurumlarda həmi burada təmsil olasın, həmi də orada. Əzəmətələrim, bu mümkün deyil axır. Belə qurumların perspektivi olmur. Azərbaycanda, bax indi kim baş verir İstanbulda adam baxanda kənardır. Elə bil ki, Erdoğan'ın və Türk xalqının Azərbaycanda baş verənlərdən xəbəri yoxdur. Elə bil ki, burada, ne deyəsin, bax o sivil devletler var, hər şey qaydadadır. Xalq xoşbəxtdir. Amma əslində Azərbaycanda biliriz nələr baş verir. Erdoğan da bilməlidir. Erdoğan da gələndə yaxşı olardı, kim bir müxalifət liderləri ilə görüşür, bir xalqla da görüşərdi, bir maraqlanardı, ölkədə nələr baş verir. Ölkədə xalqı bir çikürəyə möhtəc qoyublar. Ölkədə Tartar faciəsi baş verib. Ölkədə 2016 aprel döyüşləri baş veribdi. Ölkədə özür istəyirəm, bugün qaziləri sürükləyirlər, təpi altına salırlar. Xalqı bir çikürəyə möhtəc qoyublar, ölkəni talan edirlər. Əzizim vətənlərim, hansı turan? Bu xalq aç, susuz, bir keçürəyə möhtəc qalan, o təhlükələrlə öz-özən xalq Turanla fikirləşir. Turana sevinə bilər. O vaxt sevinə bilərdi ki, necə ki, bax bu Avropa Birliyidir, NATO-dur, orada yaşayan devlətlərdir, xalqlardır ki, xoşbəxtlər. Onlar heç kəsdən çəkinmir. Orada demokratiya var. Orada terrorla məşğul olan yoxdur. Berdi Muhammed Türkmenistan'da. Bir görüntü orada neler baş verir Əsəmədə. Bu haranın kimin ittifakıdır? Ola bilsin o diktatorlar bir klubudur yığıblar. Necə üçün Putin yığıb özünə bir klub. İndi də burada. Çox istərdim ki bunun perspektivi olsun. Yəni ama siz düşünürsünüz ki bu ideya olaraq çox önəmlidir amma bu fərdlərlə reallaşa bilməz. Eləmi? Belə başa düşürüm. İdealdir. Və Türkiyə NATO'nun üzvü olaraq çox istərdim. Bizim ən böyük arzumuz hətta partiyamızın proqramında da göstərilir ki, biz Avropa Birliyinə üz, NATO'ya üz arzusun deyil, üz olma arzusun deyil. Yaxşı olardı ki, bax elə Türkiyə o NATO'da qalaraq, bax bu ittifak yeni yaranan o Türk Birliyi də NATO ilə yaxından əməkdaşlıq edərdi. Yaxından. Amma kimlərlə əzizən vətənlər? Azərbaycanda o baş verənlər, bəziləri ola bilsin ki, indi mən görürəm, bəzi o kanallardır, üzr istəyirəm, Turana kölcə atanlardır, Turanın əleyhinə çıxış edənlərdir. Belə Turanı, indi üzr istəyirəm, ancaq siz belə bu qədər deyək ki, savadlı və bilikli deyirsiniz ki, bizim də az da olsa biz bilirik, mən dedim Varşava paktı, NATO'du, ODKB'di, bilir yaxın, xəbərimiz var. Biz istərdik ki, bunun uğurları olsun, deyək ki, bax, bu birlik baş tutsun. Həqiqətən bu xalqlar, ilk öncə xalqlar xoşbəxt olmalıdır. Xalqlar müstəqil olmalıdır. Xalqların yaşamağa haqqı olmalıdır. Əgər o haqlar yoxdursa, o nə birlik? O diktatorları yığın bir yerə. Və əziz əmvətənlər, Azərbaycanda rejimin 99% Rusiya ilə bağlıdır. Əliyev, ordu, Putin'dən orden medal alanlardır. Əliyev bugünkü günə qədər bir dəfə də olsun Rusiya itiraz edə bilməyibdir. Əliyev adi Nəcməddini nə uzaqlaşdıra bildi, nə onu həbs etdirə bildi. Belə halda siz inanırsınız üçün biz bu turanda səmimi olacaq. Biz bu turan yolunu sona qədər gedəcəyik. Yaxşı olmazdı mı ki, bu problemlər Azərbaycanda həllini tapardı. Bir stabil bir kurs olardı, milli hakimiyyət olardı. Azərbaycan bir siyasəti də formalaşardı, stabilləşərdi.
Ve sonra ise hemen o Turan yaranıp ve o Turan da sona kadar Turan'ın o yol devam ederdi. Belə halda hala belli değil Azerbaycan'da ne baş verecek? Türkmenistan'da, Kazakistan'da orada hava stabilliği olubdu ki. Orada halklar hoşbəxt olubdu mu? O diktatorlar ölçəni talan eder, o diktatorlar onların aileleri olmayıb mı? Ölçədə bu qədər son 5 dəqiqəyə daxil oldu İsa bəy. 3 sual var. Onları birləşdirib bəli, sizdən soruşmaq istəyirəm ki, verilişin zamanına sığdıra bilək. Lena El adlı izləyicimiz yazır ki, millətin haqlarını uğrayanlarla xalq necə uğur əldə edə bilər? Xalq adicə övladını müalicə etdirə bilmir sərvətlər ölkəsində. Mahirə xanım Qarabağlı yazır ki, Rus Qarabağdan çıxmasa sülhdən danışmağa dəyməz. Mehman Kərimli də izləyicimizə yazır ki, İsa bəy, ölkədəki problemləri dilə gətirən, onun mənbəyini göstərən müxalifət varsa, onlar bir deyilə. Bildik nəyə deyirsiniz? Heydər Əliyev və Ulu Öndər deyən də, İlham Əliyev oğrusan, diktatorsan deməyən də, ölkədəki problemləri məmurlarda görənlərlə İlham Əliyevə diktator deyən, ona cinayətkar, oğru, korrupsiyar deyənin birliyi nəzir olur. Əslində mən düşünürəm Mehman bəy çox məntiqli bir ortaya sual qoyur. Biraz sual uzun da olsa, kontekstdən çıxmasaydı, mən düşünürəm ki, Mehman bəyin fikrini mən anladım. Yəni demək istəyir ki, onsuz real müxalifətin birliyi var. Real olmayan müxalifətlə birliyin nə perspektivi ola bilər? Mən istəyərdim sonda bu məsələ ilə bağlı fikirlərinizi eşidək. Bilirsiniz, bəli, razıyam. Bax, mən qeyd etdim 2003, 2012, indi bax, indi Gürcüstanda o baş verən proseslər, indi də Gürcüstanda o real müxalifəti bir araya gətirirlər. O danışıqlar gedir, demək olar ki, o birliyə artıq nail olublar. Azərbaycanda da addımlar atılır, əzizən vətənlərim. Çox təəssüflər olsun ki, indi bəzi məsələlər çox dərin də getmək istəməzdim, toxunmaq istəməzdim. Proseslər gedir, o həqiqi müxalifətlə o danışıqlarda əməkdaşlıq artıq demək olar ki, var. Və bundan sonra da olacaq. Biz çalışacağıq ki, bu çıxış yolları axtaraq tapaq. Amma bu baş verənlərin qarşısını biz almalıyıq. Yenə təkrar edirəm. Bu baş verənlər, əzizən vətənlərim, gecə tezi bizi daha böyük təhlükələrlə üz-üzə qoyacaq. Və onlar da onlar üçün hesab edir də biz nələr, hansı araziləri azad etdiyi bizim bayraqlarımız Şuşada dalğalanır. Yox, mən razı deyiləm. O Şuşalı, o bayraqlar müvəqqətidir. Müvəqqəti də əzizən vətənlər. Nəyə görə? Görün, belə təhlükələr elə Şuşanın yanında, elə Şuşanın mərkəzində o terror aktı baş verirsə, bu o demək deyil ki, hələ stabillikdən söhbət gedə bilməz. Və biz də bu proseslərin, bu baş verənlərin qarşısında əcizik. Amma biz öz təhlükələri nəzərə alaraq öz təhlükəsizliyimizi təmin edə bilmirik. Nəyə görə? Ona görə ki, rejim bundan qorxur. Rejim çəkinir. Və bunların hamısını da nəzərə alaraq təkliflər olmuşdu. Yadınızdadır, biz demişdik Əliyevə, qorxursan, çəkinirsən, gəl etimat hökuməti. Cavab gəlmədi. Deməli, növbəti addımlar olacaq. Əzizəm vətənlərim, olacaq o addımlar. Yaxın zamanlarda olacaq. Buna doğru biz artıq işlər gedir. Addımlar atılır. Nə olacaq, Səbək? Nə perspektiv olacaq? Hamının arzuladığı o birlik, o əməkdaşlıq və hamımızla birlikdə, o həqiqi müxalifətlə birlikdə biz bunlara öz etirazımızı birlikdə bildirəcəyik. Əmin ola bilərsiniz. Şübhəsiz, verilişimizi də elə pozitiv notlar üzərində bitirmək daha xoşdur. Polkovnik 60 adlı izləyicimiz salam göndərir. Biz də təşəkkür edirik. Bəxtiyar bəy, Xan Aliyev, Raman bəy, Şəhlə xanım, çox təşəkkürlər, fikirləriniz. Hər kəsin adını çəkə bilmədimsə, fikirlərini əks etdirə bilmədimsə. Quran məsələsini, bu çox ciddi məsələdir, əsas vətənim. Biz hamımız bunda çox maraqlıyıq. Mənim ən böyük arzum, nəyə görə, ona görə ki, tarixən, bilirsiniz də, indi Türk devlətləri, imperiyaları və s. Rusların da, və nəzərə alaraq ki, Rusların da ən çəkindiyi məhz, bax, bu birlikdir. Bunların hamısını nəzərə alaraq ilk öncə biz daxilimizdə o prosesləri həll etməliyik, biz o birliyə hazır olmalıyıq. Belə olmasın ki, biz o birliyi, biz, Azərbaycan o birliyi gözdən salsın, Azərbaycan o birliyə xəyanət etsin. Əgər Azərbaycan cəmi cümü bir, üzr istəyirəm, ali məktəb dişə bilmədi Şuşada Baxçalının təklifi ilə. Siz inanırsınız mı ki, Azərbaycan bu birlikdə səmimi olacaq? Bunlar
hemen o ODKB'de temsil olunanlar, Azerbaycan ilk önce bu birliğe hıyanet edecek. Bu birliğe zarar verecekler. Bunun indi yakın zamanlarda göreceksiniz. Yani bu meşhur bir ifade var. Buyurun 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 fikrinizi bitirin. Bu çok uzak, uzun da çeçesi değil ha bilesiniz. O zərbələri siz görəcəksiniz. Necə üçün biz gördük də 9 noyabrda imza atarkən Əliyev. Yaxşı olmazdı mı? Axır o dəfələrlə deyirdi ki, Türkiyədə olacaq masa arxasında. Bu bir il ərzində bir dəfə də olsun Türkiyə oldu mu masa arxasında? Rusların bazalarını gətirdi, yerləşdirdi. Nə məqsədlə? İlk öncə Türkiyəyə qarşı. Kommunikasiyalar deyilirdi. Kommunikasiyalardan söhbət getmir. Əsəm vətənlərim, bölgədə o əməkdaşlıq kim var idi Putin-Əliyev arasında? İlk öncə Türkiyəyə qarşı idi. İndi siz deyirsiniz, yəni Azərbaycan Əliyev Turanda səmimi olacaq. Turana xidmət edəcək. İsa bəy, verilişimizin vaxtı sona çatdı. Sizə çox təşəkkür edirəm. İzləyicilərdən çox xahiş edirəm verilişimizin sonunda yenə də bəyənsinlər, paylaşsınlar, kanalımıza abunə olsunlar. Mən sonunda İsa bəyin dediklərindən belə bir nəticə əldə edirəm ki, Samuel Johnson'un məşhur bir ifadəsi var. Vətənpərvərlik əclafların son sığınacağıdır. Mən istəməzdim ki, bizim Turan düşüncəmiz, Turan idealımız bax bu tezislə yanaşı çəkilsin. Yəni mən istəməzdim ki, Azərbaycanda saf milliyyətçilik bax bu şəkildə ədalətdən uzaq olan insanların arşını ilə ölçülsün. Çünki elə bir acı bir reallığı yaşayan bir ölkədir ki, dünənin ən qatı millətçi partiyası, dünənin Turan iddia edən partiyası bugün o partiyanı buraxır, gedir yeni Azərbaycan partiyasının sıralarına qoşulur. Bu bizim acı reallığımızdır və istəməzdik ki, Turana doğru gedən yolu da bu şəkildə çirkləndirsinlər. Mən özüm Türk milliyyətçisiyim və Turan idealımdır. Amma o Turan idealını bu şəkildə insanların gözündə, bu şəkildə deyəndə ki, düşündüyümüz o şəkildə ki, sırf marginal maraqlara xidmət etsin, sırf hakimiyyət maraqlarına xidmət etsin, bizim üçün Əli bəy Hüseynzadələrin, Ziya Gökalpların, İsmail Qaspralıların, Yusuf Akşuraların müəyyən etdiyi yola xəyanət olsun. Bax, onu istəməzdik və bu yolda səmimi xidmət edən, bu yola səmimi xidmət edən, təmənnasız xidmət edən hər kəsə sayğı və sevgilərlə İsa bəy ilə bugünkü canlı bağlantımızı burada sona çatdırırıq. Sağ olun İsa bəy. Allah aman. Bir dəqiqəli Sufət. Bax, baxın, əsəm vətənlərim, hansı ərəfədə baş verir o Turan birliyi? Minlərlə əsgər və zabitlərimiz tərtərdə işgəncələrə məruz qalıb. Artıq 4 ildir münasibət bildirilmir. Nəticələr çıxarılmır, heç kəs cəzalandırılmır. Aprel döyüşləri, yeni müharibədən çıxmış qazilər təpi altındadır. Utanmırsınız o, siz dediniz o bəzi turançılar və s. Bunları görərək siz nəyəsə sevinə bilərsiniz. Biz nəsə həqiqətən o Turanda təmsil oluna bilərikmi? O Turanın perspektivi ola bilərmi? Çox təəssüflər olsun. Təşəkkür edirəm İsa bəy. Canlı bağlantımız burada nöqtələyirik. Bizdən sonra başqa bir veriliş də var. Ona görə biz burada... Sağ olun Turfat. Sağ olun İsa bəy. Canlı bağlantımızda Haqq Ədalət Partiyası sədrinin birinci müavini istefada olan polkovnik İsa Sadıqov idi. Canlı bağlantımız burada nöqtələyirik. Sağ olun, sağlıqla qalın. Tanrı vətənimizi, Tanrı uca millətimizi qorusun. Sağ olun.